Soy un hombre muy honrado que me gusta lo mejor. A mujeres no me falta en el don en el amor. Emigrando mi caballo por la sierra lo mejor. Las estrellas de la luna las me dicen lo mejor. Ay, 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 amor. Ay, mi morena de mi corazón. Me gusta tocar guitarra, me gusta cantar el sol. La mariachi me acompaña cuando canta mi canción. Me gusta tocar mis comas, aguardiente es lo mejor. También el tequila blanca con su sal de sabor. Ay, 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 amor. Ay, mi morena de mi corazón. Ay, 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 amor. Ay, mi morena de mi corazón. Bravo, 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 bravo. Təşəkkürümüzü bildiririk və yəqin ki, təqdim eləməyə artıq ehtiyac yoxdur. Çünki deyəcəksiniz nəyə görə? Çünki hər birimizin çox yaxşılandığı gənc dostumuz Çingiz Mustafayevdir. Bugün bizim qonağımız və onunla həm söhbət olacaq mən və təbii ki, mənim həmkarım Gülə. Salamlayırıq Çingiz. Assalamu alaykum, sabahınız xeyir olsun. Doğrudan gənc, belə deyək də, gənclərin, xüsusilə də gənc qızların sevimli ifaçısıdır. Onu deməliydim, onu qeyd eləməliydim. Bəli. Salamlayırıq səni Çingiz. Çox sağ olun, mən də tamaşaçılara salamlayıram. Səhər necə oyandın? Açıq deyim, gecə yatmışam. Şübhə edirdim ki, səsim işləyəcək, işləməyəcək. Amma şükür Allah, yaxşıdır. Yuxum da qaçdı. Səhər yuxuluydum biraz. Artıq yuxu da qaçdı. Çox gözəldir hər şey. Yəni bu gec yatmağa səbəb yenə xanımlar olmayıb ki? Yəni, bu dəfə yox. Konsertdə idik sənənləri, elə qrupla. Hər birimiz çox yorğunuq, yuxuluyuq, amma... Çingizin ansamblı, belə deyək, gitarist, gitaracı dostlarından ibarətdir. İstərik onları da təqdim edək. Elədir, yaxın dostlarım, musikçi dostlarım. Mehran İsmailzadə kaxon alətində ifa eləyir. Məsud Allahverdiyev, Əhməd Mustafayev, gənc ifaçı. Hər biri doğrudan çox istedadlıdır. Hətta deyərdim, şəhərimizdə belə ən yaxşı musikçilər al-hazırda elə burada oturublar, gitarist. Əhmədin də soyadı Mustafayevdir, Çingizin də Mustafayevdir. Qovluğumuz falan yoxdur, deyək. Axı, bəyək dedəm, axı, Allah eləməsin. Əhmədiyə yeni olursa 10 yarışmasından səhv edirəm. Elədir, yeni olursa ikinci yeri tutmuşdu Əhməd. Yəni, artıq Əhməd amı tanir mələ gəlir, onun istedadına mı bələddir. Bəli, alqışlıyıq aralda. Və mən, təbii ki, mən Məsudu çoxdan da tanıyıram. Digər dostlarımızı düzdür, indi tanış olduq. Amma mən əminəm ki, 100% qabiliyyətli uşaqlar. Çünki mən Məsudu tanıyıram, Məsud biləm ki, çox qabiliyyətli olandı, həm də qabiliyyətli musikçidir. Və belə bir sual ünvanlamaq istəyirəm Çingiz. Çingiz, bax, belə deyək, gənc yaşlarında artıq sən məşhurluqla tanış oldun və bildin ki, doğrudan da məşhur olmaq necə bir şeydir. Bəs yaxşı, sənin fikrincə, insan gənc yaşlarında, yəni bu məşhurluq insanı azdıra bilərmi, yolundan çaşdıra bilərmi? Bunun üçün nə etmək lazımdır? Yəni, əgər bir gənc ilkin yaşlarında, belə deyək, özünü dərk etdiyi vaxtlarda, əgər məşhurluqla qarşılaşırsa, nə etməlidir ki, belə deyək, yəni loru dildə səhə bu yolda çaşmasın, azmasın? Siz insanın boynunda məsuliyyət olanda, hansısa məsəl üçün ailə ötəliyi deyim və s. başqa bir ötəliyi olanda, insan çətin ki, yolunu azsın. Məsəl üçün, mən düşünürəm ki, əgər mənim məsəl üçün atam olsaydı, o imkanlı bir insan olsaydı, mənə məsəl üçün sponsor etsəydi, mənə kömək etsəydi maddi, mən işləməsəydim, bəlkə də mənim yolum azardı, bəlkə də. Amma bilmirəm dəqiq. Amma bugünkü gündə mənim yolum azmaq üçün heç bir səbəb yoxdur. Çünki mənim ailəm var və... Yəni, başını qatacaq işlərim var. Və sənətlə məşq olmaq zorundayım, ona görə çətin ki, mən yolumu azam. Amma bunu sevərək etmək lazımdır Çingiz və əminəm ki, sən bunu sevərək eləmişsin. İş xatirinə və yaxud da ki, qazanc əldə etmək məqsədi ilə eləmişsin, bunu əminəm. Çünki səndə çox təbii və ruslar istəsinin alınır. Çox təbii alınır. Və yəqin ki, belə deyək də, Çingizin də gələcəklə bağlı layihələr var, planları var. Yəni, klip, mahnı, nə layihələr gözləyir səni sevən ələ xüsus xanımları? Yeni bir mahnı var, qanalına otaq adlanır. İnşallah qismət olsa burada da oxuyacaq. O mahnı bu yaxınlarda bir klip çəkməliyik. Müəlliflər kimdir, Çingiz? Söz musiqi həmşək ki, mənimdir. Çox maraqlı mahnıdır. Qaranlıqda bəhs edir, yəni qaranlıqdan daha doğrusu. Oradakı atmosferiyadan necə darıxır, depresiyadadır. Çıxıb atıb gediblər bunu. Nə məsələdir, Çingiz? Uzun məsələdir. Çingiz, ötən günlərdə haradasa, ya müsahibəni oxudum, ya da hansısa telekanalda izlədim, səbərin önəsə nəsə sevgi itiraf filan eləmişsən bu yaxınlarda. Nə məsələdir, Çingiz? O qadının mahnısıdır, yeni mahnıdır. Onu da orada oxuyacaq. Qısa bir anlıq bir sevgiydi, yaşandı, keçdi. Ötəri bir sevgi, elədir.
Təəssüflər olsun, biz istəməzdik ki, belə gənc və gözəl bir dostumuzun ötər bir sevgisi olsun. Amma hər halda, mən deyərdim ki, Çingiz, mənim subyektiv fikrimdir. Bu, yəqin ki, Günel xanım da mənlə razılaşar ki, ümumiyyətlə, sənətçi insan üçün, yəni bu sferada olan insan üçün sevmək çox vacibdir. Və deyərdim ki, sevib bəzən ayrılmaq da çox vacibdir. Çünki bu insan üçün simvoldur. Elədir, elədir. Doğrudan. Mən belə ayrılmaq, sevib ayrılmaq. Bilirsiniz, sənətkar üçün ola bilər, sənətçi üçün, musiqiçi üçün ola bilər, çünki ondan ruhlanır. Mən olur Amma tamamilə razıyam Azər o zaman. Yazdığım artı bir 17-16 yaxın mahnım var. Elə onun əksəriyyəti elə demək olar ki, hisslərlə yazılıb olmuşam. Yaman dəyişirsən ha, sevgi hissləri bir qızları, Çingiz doğrudan. Lazımdır. Ümumiyyətlə Azər, mən bir söz söyləyeyim. Yaraşıqlı kişilər, yaraşıqlı olanlar nədənsə rəngarəng qızlar üstünlük verirlər. Yəni rəng-bərəng həyatlarında istəyirlər ki, qızlar olsun. Əminəm ki, səndə də belədir. Hətta bir çoxunu da yəni bir üzə verirsən, danışırsan bu haqda çəkinmədən. Elədir. Mən də deyim ki, məsəl üçün mən belələrini xoşlayıram. Belə məndə yəni zövq çox müxtəlifdir. Doğrudan. Yəni ola bilər ki, elə bir xanıma aşiq olum ki, heç gözləmərəm ki, mən nürəli buna aşiq oldum məsəl üçün. Yəni doğrudan da sevginin gözü kör deyən misal var. Nə istəyir onu da görür. Məndə yəni həmin o məsələdir. Aha. Çingizin də sevgisinin gözü kördür və mən istəyərdim ki, biz növbəti bir ifa dinləyək Çingizdən. Təbii ki, görək Çingizi belə deyək, bu eşq məhəbbət yolunda mahkəm qoyan xanıma nə həsr edib. Çingiz buyur Çingiz. Çox sağ olun. Məsələndir və təbii ki, bir daha istəyərdim ki, bizim dəyərli dostlarımız buyursunlar Çingizi müşahidə eləsinlər. Çingizin ansamblı, necə deyərlər? Çingizin ansamblı. Çingizin dostları, musiqiçi dostları. Buyursunlar. Kaybedecek zamanımız yok sevgilim, bizi bundan sonra mutluluk ifade ediyor. Bırak bizi kendi halimize, aşka borçlu kalmayalım. Ayrılığın esiri olmak yerine her saat her dakika göz göze yan yana kalalım. Benim senden başka kimim var ki yalancı rüyalara kanmayalım. Ecel kapını çalmak zorunda kaldığında bana son sözün ne diye merak ediyorum. Hayatın gerçekleriyle karşılaştığında cennetin kapılarında bekliyorum. Sen beni gülüm seten bir meleksin. Hayata bağlı kalmama tek sebepsin. Sen beni gülümseten bir meleksin. Hayata bağlı kalmama tek sebepsin. Kaybedecek zamanımız yok sevgilim, bizi bundan sonra mutluluk ifade ediyor. Bırak bizi kendi halimize, aşka borçlu kalmayalım. Ayrılığın esiri olmak yerine her saat her dakika göz göze yan yana kalalım. Benim senden başka kimim var ki yalancı rüyalara kanmayalım.
ecel kapını çalmak zorunda kaldığında. Bana son sözün ne diye merak ediyorum. Hayatın gerçekleriyle karşılaştığında cennetin kapılarında bekliyorum. Sen beni gülümseten bir meleksin. Hayata bağlı kalmama tek sebepsin. Sen beni gülümseten bir meleksin. Hayata bağlı kalmama tek sebepsin. Kaybedecek zamanımız yok sevgilim. Bravo, bravo, bravo Çingiz. Teşekkür edirik. Teşekkür eləməklə bahəm. Səni maraqlı suallar gözləyir. Buyur, gəl yanımıza olsun. Sual ateşləsən, Tacı. Odur ki, hazırlıqda olur qədər. Mütləq, mütləq. Sən orada ifa eləndə biz artıq həmkarımla burada söhbət edirik ki, Çingiz ona maraqlı suallar verək ki, ondan maraqlı cavablar da var. Bax, Çingiz, bir faktı deyəcəm mən. İlk öncə Rəhim bizim, belə deyək, Aygün xanım da ifa eləyib türk dilində mahnı. Sonra Rəhim Rəhimli başım ağrıyor. Nadir Qafarzada bu yaxınlarda yürü-yürü. Sən indi türk dilində mahnı ifa elədin. Bu nə ilə bağlıdır? Yəni, olmaya həmin o xanımın, belə deyək, milli mənsubiyyəti ilə bağlıdır. Bəlkə vətəndaşlığı Türkiyə vətəndaşıdır. Bəlkə nə məsələdir? Bax, bunu mən istəyirəm ki, zahir etsən bizə. Elə gözəl mahnılar var ki, təbii ki, o mahnılar bizdə yoxdur. Yəni, bizdə təbii ki, var, hansı ki, onlarda yoxdur. Onlarda hansı ki, bizdə yoxdur. Məsəl üçün, bu mahnı çox gözəl mahnıdır. Gitarə də çox yaraşır. Və ona görə biz mahnını ifələdik, mənim ələ gəlir ki, pis alınmadı. Yox, təbii ki, biz mahnının pis və yaxşı olduğunu müzakirə eləmək. Sadəcə, nəyə görə öz dilimizdə deyək, türk dilində? Milli mənsubiyyəti. Xanım türk deyil, xanım Azərbaycanlı deyil, xanım Afrikanın Nigeriyada. İnanmıram. Və türk dilində deyəsən, yaxşı bilir. Türk dilində, əvvələ. Təbii ki, zərbaqda heç kəsə əsr olmadı mahnı, sadəcə. Ürəyindən keçirəm. Təşəkkür edirəm. Bir də Çingiz, bu il, belə deyək ki, Avrovizion mahnı müsabiqəsində milli seçim turunda sən çıxış eləmişsin. Bu il yoxsa ötən il? Yox, ötən il. Ötən il, bəli. Ötən il, amma bu ilki müsabiqə üçün, yəni bu il may ayında keçiriləcək müsabiqə üçün milli seçim turlarında çıxış eləmişdin. Amma, yəni, ruhdan düşmədin. Keçən il idi. Bəli, keçən il idi. Amma, yəni, bu ilki, bir neçə ay bundan öncə başlıqdan Avrovizion mahnı müsabiqəsi üçün sən başvurmuşdun. Çox adam mənə sual verir ki, bu il qatılacam yoxsa yox. Yəni, çox güman ki, qatılmayacam bu illəri. Yəni, küsmüsən, yoxsa... Küsmə adamlarmaq olmaz, sadəcə olaraq... Bəlkə zamanı deyil, yəni. Və zamanı inşallah gələr, açansa bəlkə ola bilər, amma öz işimdən öz başıma... Bircə demək ki, ruhdan düşmüsən. Yox, sadəcə ola bilsin ki, bəlkə format mənə o qədər yaxın deyil. Yox, amma razı deyiləm. Orada əgər izləmişsənsə, bu il ərzində We and My Guitar, belə bir mahnı var idi, gənc oğlan ipa edirdi gitarda, gitar adam. Bu, təbii ki, mənim seçimim deyil, yəyin ki, müəyyən insanlar var ki, onlar mənim getməyimi istəməlidirlər, o da təbii ki, səsədə niyə də yox. Amma da oradan düşünürəm ki, istedadlısan və nə vaxtsa doğrudan ən zirvələrdə öz yeri tapacaqsan, ümid var. Bu müsabiqədə istedad o qədər də vacib deyil, həmçində səsdə onun görə. Yox, mən bir şey deyim ki, bax, mən açığı bir şey deyəcəm. Çingiz bəlkə ilk baxışdan, kənardan baxan insanlara bir balca özündən razı, bir balca hər şeydən, belə deyək, özünü yüksək tutan bir insan kimi görünsə də, Çingiz yaxşı olandı, doğrudan da, yəni sadə olandı, ünsiyyətçi olandı, nəhayət işimsə bunu dedir. Bir şey deyim ki, Aleksandr Rıbaqdan heç də geri qalmır, yaraşılıdır və Azərbaycanımıza kifayət qədər təmsil edə bilər. Bunu qoyuram bir kənara. Çingiz, hər kəsin ilk addımlarında, içi mən qarşı, ki, içi Günel xanım qarşı və mən əminəm ki, səndə də olur bu, hər kəsin bir kumiri olur. Yəni ki, qarşısına bir insanı məqsəd qoyur, ona bənzəmək istəyir, onun kim olmaq istəyir. Təbii ki, bu ilkin mərhələdir. Sonra insan özü olur. Bəs yaxşı, Çingizin kumiri kim olur? Kumiri kimdən ilhamlanırsan, yəni baxanda? Gips King deyə bir qrup var idi. Bəli. Hal-hazırda da demək var ki, yox da o qrup, amma vaxtı ilə var idi və onlara mən çox dinləmişəm və demək var ki, mənim müəllimlərim onlar olublar. Yəni, qulaqla, elədir, elədir. Yəni, şey onlardan götürmüşəm. Çünki mənim müəllim olmur demək olar ki, özüm öyrənmişəm gitaranı. Onlar mənə çox belə örnək olublar, böyük örnək olublar və bugünkü gündə də, məsəl üçün, onların zirvəsinə çatmaq istəyirəm. Onların o uğurunu əldə eləmək istəyirəm, əlbəttə. Bəs elə yəqin ki, musiqiçi dostları bir yerə yığmaqda da məqsəd budur. Təbii ki, yəni... Boys Band yaradıb Çingiz. Bu arada qrupun adını mən demədim. Qrupun adı Palmasdır. Palmas. Palmas. İspan dilində tərcüməsi. İspanlarda görmüşsünüz. Bəli, bəli. Bunlarda alət sayılır bu, Palmas. Ritm tutulur. Elədir, hə. Buna Palmas deyilər. Elə biz də qrupun adını Palmas qalmışıq. Yaxşı, uzun ömürlü olsun deyirik. Çox sağ olun. Çatın ki, mən
Yox, indidən belə bəddi ilə başlamayaq. Və mənim təbii ki, başqa suallarım da olacaq Çingizə. İstəyirəm onu da ünvanlayayım. Çingiz, bu işə başlayanda hər halda, yenə də deyirəm, sən gənc yaşlarında tanış olmuşsan. Yəni, bir çoxlarının arzusunda olduğu şeyi, hətta yaşlı vaxtlarında arzusunda olduğu şeyi sən gənc yaşlarında tanımsan. Və mən istəyərdim belə bir sual verim ki, səndən sonra gələn gənclərə, düz hələ sənin yaşın, yəni o qədər də çox deyil, sən özün də gəncsən, amma hər halda onlardan təcrübən çoxdur. İndi yenidən yeni ulduz yarışması var, bir çox yarışmalar var. Çingiz nə məsləhət verərdi? Yəni onları nə gözləyir? Yax, bax, bu yolda nə gözləyir və nə eləməlidirlər ki, onlar sənin kimi, bax, Eurovision yarışmasından sonra təsirsizə qapılmasın? İnsan o qədər içində gərək doğrudan da, yəni istedad olsun ki, gərək maddi cəhddən də az da olsa, imkan olsun ki, hansısa bir pilliyə gəlib çatsın. Doğrudan, əgər istedad yoxsa, bu artıq milyonlardan bəhs edir ki, sən milyon lazımdır ki, sən narbal bir yerə gəlib çatasan. Amma istedadın varsa, haradasa şansın var nəyisə əldə eləməyə. Amma doğrudan həqiqətən çox çətindir, yəni nəyisə əldə eləmək üçün, bu sənətdə, yəni tanınmaq üçün, yaxşı tanınmaq üçün sözün əsr mənasında çox çətindir. Çox çalışmalıdır, rəddindən çox, gecə, gündüz, hamısını qatmaları bir-birlərinə. Bir də Çingiz, sən flamingo, belə deyək də, flamingo janrındadır. Janr yox, sadəcə olaraq o tipdə də. Janrdır, bəli, flamingo janrından sən üst tutmuşsan. Bir də səhv eləmirəm, sən İspaniyaya kurs keçməyə getmişsən. Belə bir informasiya var mənə. Olmuşdum, bəli, dərs aldım orada. Niyə davam etdirdim, çox qısa sürdü mən bilən. Master class dərslər aldım, mənə lazım olan texnikalar var idi, onları götürdüm. Əsas o da Dəyərli qonağımız, dəyərli həmkarım, mənə xəbər verilər ki, hal-hazırda zəngimiz var. Alo! Alo! Sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Zəhmət olmasa təqdim edin özünüzü. Adım Aliyədir. Aliyə xanım. Bəli. Necəsiz? Sağ olun, mən sizə salamlayıram. Aliyə xanım. Əcəb edirsiniz, yaxşı edirsiniz, salamlayırsınız. Bax, qonağımız Çingizdir, bizim dəyərli gənc ifaçımız və mənim gözəl həmkarım Günel xanım. Və Arlanda ən çirkinlə mən Azər Şirin. Buyurun, eşidirik. Amma Şirin. Hamınız çox gözəlsiniz, çox mehribansınız. Təşəkkür. Sizlərə təşəkkürü bildirirəm. Belə gözəl qonağımızı səhər-səhər görmüşü, ürəyimiz açılır. Onun gözəl mahnısı bizim ürəyimizə oxşadı. Çox gönlümüz oldu. Onun işlərində uğurlar arzulayıram. Təşəkkür edirəm. Aliyə xanım, mən belə bir sual verim də. Bizim bilirsiniz ki, bugün mövzumuz var. Mövzumuz isə belədir ki, həyatın sürprizləri. Yəni ki, bu sürprizlərə hazırsınızmı? Və yaxud da həyat sizə sürpriz eləyibmi? Xoş və yaxud da ki, xoş olmayan fərq eləməz. İstəyədik bu barədə danışasınız. Həyatın sürprizləri, valla həyat öz axarı ilədir. Hər bir sürprizə insan hazır olmalıdır, mənə elə gəlir. Razılaşıram. Yəni, siz həyatda heç sürprizlə qarşılaşmamışsınız. Biz bilir ki, hazır olmaz. Yəni, nə cür sürprizlər olub ki, siz ona nə reaksiya vermişsiniz? Bu mənim üçün maraqlıdır. Yox? Yox, elə bir adi yox. Biz arzu edirik ki, bundan sonra hər halda xoş sürprizlərlə qarşılaşasınız. Və ümid edirəm ki, əminəm ki, Çingizin studiyamızda elə qonaq olması sizin üçün xoş sürprizlərdən biridir. Bəli, bəli, çox sevindim onun bugün qonaq olduğunu. Gözəl mahnısını eşitdim. Bir də ona sual vermək istəyirdim ki, onun klipini görmək istəyirdi, yeni kliplərini. O nə vaxt olacaq? Aliyə xanım bizi qabaqladı. Çünki mən də o suala ünvanlamaq istəyirdim. Toxundu. Bir daha toxundu. Yaxın bir zamanlarda özümüzə gələn ki, bir-iki həftədə artıq yenə bir klip Işıqızı görəcək inşallah. Hansı mahnı olacaq? Qaranlıq otaq. Qaranlıq otaq. Həmin layihə haqqda sən danışdın. Bir də Çingiz, kifayət qədər özünə tanıtmışsan, kifayət qədər sevilirsən. Niyə bu vaxta da ki, səhv edəmizə klipin yoxdur? Var, klip var. Var. Klip var, duet klip var, zahmetlə çəkdirdik, keçmişim sənə. Sadəcə olaraq bu hamısı təbii ki, maddi tərəfdən olan, mənim əlimdən nə gəlir, mənim öz əlimdən, öz gücümdən var, hamısını edirəm. Yəni, budur, musiqidir, yazdıram mahnıları, sözünün musiqisini, amma müəyyən məsələlər var ki, var artıq sponsor. Bu yaxınlarda təxminən bir ay bundan öncə, bəlkə də daha az müddət, albom çıxartdı. Hələdir. Albomdakı mahnılardan bir qədər danış, albomun özündən. Albom çox bəyənindi, həm dizaynı, həm içindəki mahnılar. Düşünürəm ki, bir yeniliyi idi bu albom. Mənim konsertim olanda, orada mənim həm ilk konsertim idi, həm ilk albomum idi, həm də klipimin təqdimatı idi. Üçü bir arada. Təbrik edirik səni. Sağ olun. Çox maraqlı olmuşdu və bundan sonra da konsertlər sıx-sıx olacaq. Qrupdan inşallah fikirləşirik. İnşallah. Yəni, oturmayacaq, işləyəcəyik. Və bir də Azər, məndə olan məlumata görə əsli tamaşaçılarımız, Çingiz Yeni Ulduz yarışmasında iştirak eləyəndə çox nadir baş verən bir hadisədir. Hətta onu izləməyə gələnlər oturacaqlarda yer tapmasalarda yerdə belə oturub səni izləyənməyə gələnlər var imiş. Mən bunu əməkdaşlardan, prodüserlardan eşitmişdim, doğrudan da
Yəni bu çox xoş gənc üçün, bir gənc üçün doğrudan da xoş bir şeydir və yenə də deyirəm, Çingiz təbii ki bu xoş sözlərdən bəlkə Ali xanım da sizlə sağollaşa bilmədi. Ali xanım sağ olun deyirəm sizə. Və bir şey də qeyd edeyim ki, biz təbii ki sözü yenidən Çingizin ifasına verəcəyik. Çünki musiqiçinin ən gözəl hədiyyəsi ifasıdır. Amma bunu da qeyd eləmək istəyirəm ki, Çingiz doğrudan da xoşbəxt insanlardandır ki, onun belə deyək, xüsusi bir şarmı var. Baxın, mən açığı deyirəm və burada etiraf edirəm, sürpriz edirəm Çingiz üçün. Mən əvvəl Çingizi bəyənmirdim, açıq deyirəm, üzvə deyirəm. Çünki nəyə görə? Məndə də elə bir hiss yaranmışdı ki, Çingiz özündən razıdır, Çingiz özündən artandır. Bu, məndən asılı olan bir şeydir. Bu, kənardan baxanda insana sənin verdiyin ilk fikir. Amma sonra Çingiz 106.3 FM radiosuna gəldi, mənim çalışdığım yerə. Ünsiyyətimiz orada gördüm ki, yox, mən yanılmışam. Və etiraf edirəm burada ki, Çingiz doğrudan da sadə olandı, yaxşı olandı və yaxşı da musiqiçidir. Və istəyərdim ki, Çingiz, yenidən sözü sənin ifadə edəm. Bu əhəmiyyətlə canlı musiqiyi sizlər üçün. Buyur, ifadə etmə, sonra təbii ki, yenə suallarımız olacaq, sənə yuvarlayacaq. Yenə belə qəli suallar olacaq. Bəli. Əgər belə qəli suallar olsun, gəlmiyorum. Yox, yox, sənin gözün Əhvalınız bir qədər dağıtsın. Çingiz, çalışın bir qədər ritmik, dinamik ifa bizə təqdim edin. Mən gözüm üstə. Gözüm var olsun, buyur, eşidirik sən. Əzizim baxdı yarım, baxdını taqdı yarım Əzizim baxdı yarım, baxdını taqdı yarım Üzündə göz izi var, sənə kim baxdı yarım Üzündə göz izi var, sənə kim baxdı yarım Baxdı, baxdı, sənə kim baxdı yarım Baxdı, baxdı, sənə kim baxdı yarım Əzizinəm bir də mən, odur üçün bir də mən Ömür keçdi, gün keçdi, cavanma bir də mən Ömür keçdi, gün keçdi, cavanma bir də mən Keçdi, keçdi, cavanma bir də mən Keçdi, keçdi, cavanma bir də mən Evləri var, gülüm xana xana Evləri var, gülüm xana xana Mən kür oldum, ayaman, ayaman, yana, yana Mən kür oldum, ayaman, ayaman, yana, yana Yaylığın ön yanı buda Yaylığın Məni saldın, ayaman, ayaman, yanar oda Məni saldın, ayaman, ayaman, yanar oda Ayaman, ayaman, yardan doyma Yalan sözdür, ayaman, ayaman, yardan doyma Üzün gülələri qayma Üzün gülələri qayma Yalan sözdür, ayaman, ayaman, yardan doyma
azmış ayaman ayaman yardan doyma. Bravo, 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 bravo. Biz seni yalnız ve yalnız alkışlayabilirik. Teşekkür ederiz. Çingiz'in milli mahnılarımızı öz tərzində ifasını bəli dinlədik. Və hələ Çingiz'i də sürprizlər gözləməsin. Çox yaşlı nəsillər var ki, bəzən baxırlar indi. Vay, vay, gör mahnımızı nə günə qoyulur. Yox, təbii ki, bizim yaşlılarımız da başa düşməlidir ki, bizim dəyərli ağsaqqallarımız, abişəklərimiz biz mahnının özünə dəymirik. Yəni biz deyəndə mən musiqiçiləri nəzərdə tuturam. Mahnının özünə dəymirik. Sadəcə olaraq onu fərqli təzliyə ifa edirik ki, bu da improvizasiya vaxtı ikən. Bəzilər sadəcə olaraq. Bəli, vaxtı ikən Vaq Mustafazadənin də başa düşməmişdilər. Muğam və caz ayrı-ayrı qütblər, amma biz həyatımızı dəyişəmsən bizi başa düşəcəklər. Yox, Allah eləməsin. İnşallah ki, sağlığıda qiymət verəcəklər. Sən indidən qəbul edirlər. Sən niyə bu fikirdəsən ki? Yox, o yəqin ki, nəyəsə qarşıdır. Bu janrı çatdırmaq çox çətindir. Əlbəttə. Yəni insanları sevdirmək çox çətindir. Bəyəndirmək çox çətindir. Amma artıq bir neçə illik mən bunun üzərində işləyirəm. Artıq 3 ilə yaxındır, 4 ilə yaxındır. Mən gər ki, pillə-pillə qalxıram. Yəni birdən qalxmıram, pillə-pillə. Əsas olan da budur. Bəs olur ki, məsələn, deyirəm, hamı səni tərifləyir, sevir, mən filan. Bəs olurmu ki, sənə kimsə, Çingiz, bəs sizdə bu nə janrda oxuyursun? Və yaxud bu nə oxuyursun? Biraz dəyişir. Və yaxud saçlarınla bağlı, nəsə sənə bax, əks sözlər söyləyənlər olur. Yeni mahnı, məsəl üçün, hansı internet saytları buraxanda, məsələn, girəm kommentarlar oxuram hərdən vaxt olanda, deməli, fərz edin ki, mahnı barədə heç kim danışmır. Mahnı qarı qaraqda, Çingizi deməli yazırlar, bunu saçına xoşuma gəlmir mənim, bunu zaqqalı mənə xoşuma gəlmir, bunun cinsi niyə belədir, bunun əqqabısı niyə belədir. Mən də yaza bilmirəm ki, demək istəyirəm ki, mən Çingizəm və mahnı xarşırım, biraz mahnı barədə danışır, yəni xoşunuza gəldi yoxsa yox. Həqiqətən, amma məndən danışır, yəni saçdan danışır, üzdən danışır, gözdən danışır, qaşdan danışır. Onda deməli, Çingiz, belə bir nəticə çıxardım, lazımdır ki, yox, onu demirəm, mən belə bir nəticə çıxardıram ki, bu qədər yaraşıqlı olmaq lazım deyil. Bəzən eləmək lazımdır ki, mahnı səndən daha yaraşıqlı olsun, buna fikir verir. Yox, məncə vəhdət daşımalıdır, Azər. Yəni, ifaçı nə qədər yaxşı ifa etsə də, tamaşaçıların gözünü doxşamağa bacarmalıdır. Mütləq, mütləq, məktəbiz arafa deyil. Aha, və az öncə Azər həmkarım sual vermişdi ki, sən türk dilli mahnılara da meyil edirsən. Amma belə söyləməzdim, İspan dilində də bir neçə dəfə sənin mahnılarını ifa etdiyinə, elə ilk olaraq bəli ifa etdiyin. Amma ingilis dilində sən heç rastlaşmamışam ifa etməyinə. Oxuyursan. Nikdən oxumuşam, Sinkdən oxumuşam, oxuyuram daha doğrusu. Vitasdan da oxuyarsan, baxma. Məndə Vitasdan yoxdur. İngiliz, fransız, italyan, ispan, rus, türk, azərbaycan. Poliglot olub gedəcəksən bu gedişlə. Elə olur ki, qonaqlar gəlir xaricdən, elə olanda elə tədbirən yox mənə çağırırlar. Çünki bu reportlar ancaq məndə var demək olar ki, hər dildə oxuyuram qrupla, canlı olaraq. Yəni, buradan da səsləndirik, əgər elə bir tədbirləriniz olsa... Əgər tədbir olsa, bəli. Zəyv olabilirsiniz. Yarım saat. Yox, qiymətli bir tədəmək lazım deyil. Qiymətlər halda əlaqə saxlayarsınız. Hər hansı bir tabuşaçımız əgər sən dəvət eləmək istəyərsən. Yəni ki, razılaşma yolu ilə da biz bunu həll etmək olar. Bəli. Mən belə bir sual ünvanlamaq istəyirəm Çingizə ki, Çingiz, bax, danışdıq hər bir şeydən, sənin ifandan da danışdıq, yəni xarici görünüşündən da danışdıq, şəxsi həyatından da danışdıq, repertuarından da danışdıq. Çingiz, bax, klip, ondan sonra, nə bilim, albom, mahnılar, bunlar aydın məsələdir. Bəs yaxşı, Çingiz gələcəkdə hansı qeyri-adiliklər eləmək istəyir, sürprizlər eləmək istəyir öz pərəstişkara üçün, onu dinləyənlər üçün? Yəni, qeyri-adi bir şeydir, hər kəsin, heç kəsin eləmədiyi bir şey. Elə, bugün gördüyünüz Çingiz, mən özüməm, doğrudan özüməm. Çünki mən sevdiyim işdir, canlı musiqi, canlı onlarla məşq eləmək, nəsli axtarmaq, olur ki, hərdən tarla axtarıq, kəmançayla qoşuq, sintez edirik. Bu mən özüməm, mənim sənətimdir. Amma hərdən məcbur qalırıq təbii ki, biraz kütlə üçün işləyək. Müəyyən oynaq mahnıları oxuyuruq, yaşamaq sənə nə xoşdurur mənə, xoşdurur mənə. O da lazım, onsuz olmur. Mənim üçün bu işi görmək mənim üçün yenilikdir, Azərbaycanda bunu eləmək. Və mən konsert vermək istəyəndə həmçə belə konsertlər hazırlamışam, canlı musiqi, heç bir şovsuz, heç kəs partlamır, şar çıxmır. Yəni sırf hər kəs sənin səsinə, mahnılarına, musiqilərin ifasını bulasın. Heç yəni belə bir kimsə uçdu göydən, qız çüşdü, belə şeylər mənə heç vaxt konsertdə həvəsim olmayıb. Amma məcburam eləməyə. Çünki risk eləməyə sevirsən. Çox eləyirəm risk, hətdən çox. Doğrudan. Bəlkə biz sənə indi elə bir sürpriz eləyək ki, sən deyək ki, Çingiz, risk elə bizlə nəsə bir ifa elə, aparıcılarla bir yerdə, ekspromt.
Bəlkə belə bir risk eləyir, sürpriz eləyir. Risk eləyirsə, mən izləyəm. Çünki, bilmiyorum, xatırlırsan ya yox, ötən il idi səhv etmirəmsə. Ay, bəni saçılmamı salamlayırıq buradan. Onun təşkil etdiyi belə bir konsert var idi. Seriya tipli, belə bir konsert var idi. Həmin konsert proqramında mən özüm deyil, ifaçı kimi dəvət almışdım. Azər, sən təsəvvür edin. Onu da qeyd edeyim ki, diplot. Amma sonra təxirə salındı mənim çıxışım. Orada Çingizlə biz istəyirdik nəsə duet eləmək. Yəni ki, hatırlıyorsam. Bəli, mənim çıxışım təxirə, çünki mənim işimlə bağlı. Bilirsən ki, həmin vaxt 106 FM radiosunda işləyirdim və heç kirə çatdıra bilmirdim. Yəni, həmin vaxt biz alınacaqdır. Aha. Günə gəlmədi. Günə gəlmədi üçün saraya.